Siz Hacivat Məscidinin icma nümayəndələri yaxşı bilirsiniz ki, məscidin əvvəlki binası artıq yararsız vəziyyətdir. Bunu mən biləndən sonra dərhal göstəriş verdim ki, tezliklə həmən o Hacivat Məscidinin yaxınlığında məscid üçün yeni bina tikilsin və yeni binaya Hacivat adı verilsin. Çünki bu məscid Hacivat Məscididir. Sadəcə olaraq onun yeni binası. Prezident İlham Əliyevə Qurani-Kərim hədiyyə olundu.